Salam, mənim əziz bacı və qardaşlarım, sizə qurban olum. Bilirsiniz, mən sizin üçün, televiziya üçün necə darıxıram. Bax, indi burada əyləşib sizinlə söhbət edirəm. Baxmayaraq ki, sizi görmürəm, mənə elə gəlir ki, siz mənim qarşımda əyləşmişsiniz. Sanki sizin məni diqqətlə dinləyən üzünüzü, o baxışlarınızı, mənim sözlərimi təsdiq və inkar edən baxışlarınızı görürəm. Mənə elə gəlir ki, doğrudan da siz mənim yanımdasınız və sizinlə yenidən görüşmək üçün günləri sayıram. Keçən dəfə də sizin mənə yazdıqlarınızın məni nə qədər sevindirdiyini söyləmişdim. Mən gündən günə xalqımızın nümayəndələrinin obyektiv düşündüyünü, nə baş verdiyini, baş verənlərin mahiyyətinə vardığını görür və buna hədsiz, hədsiz dərəcədə sevinirəm. Bu, məni çox ruhlandırır, əzizlərim. Nə isə, sizi çox yormaq istəmirəm. Bugün sizinlə vətənpərvərlik haqqında danışmaq istəyirəm, mənim əzizlərim. Deyəsən, mən bu barədə ötəri danışmışdım. İndi isə, bu məsələnin üzərində əsaslı olaraq dayanmaq istərdim. Siz soruşa bilərsiniz, nəyə lazımdır axı? Məgər vətəni sevmək kimi bir anlayışın izaha ehtiyacı var? Vətəni sevmək, vətənim sevməkdir. Xalqının beşiyi sandığı, əcdadlarının dəfn olduğu torpağa sadiq olmaq. Özünü tamamilə öz xalqına, onun yaşadığı torpağa həsr etmək, onun maraqlarını müdafiə etmək deməkdir, əzizlərim. Siz haqlısınız. Siz haqlısınız, həqiqətən vətəni sevmək budur. Bu, ilk baxışda şərhə ehtiyacı olmayan bir ifadədir. Amma siz bir şeydə səhv edirsiniz ki, vətən sevgisi və vətənpərvərliyin hər zaman şərhə əlavə işıqlandırmağa ehtiyacı var. Siz bilməlisiniz ki, mənim əzizlərim, hər şeydən öncə sevgidir. Bu, ana sevgisi kimidir. Bu, mütləq anlayışdır. Yəni, ananı sevib digər analara nifrət etmək olmaz. Yəni, demək olmaz ki, mən həmkarımın anası Fatımaya nifrət edirəm, çünki öz anam Nərgizi sevirəm. Nifrət dolu atmosferdə yadınızda saxlayın, sevgi ola bilməz. Nə yaşadığın ölkəyə, nə vətənə, nə də anaya. Nifrət və sevgi bunlar tam əks anlayışlardır. Sevgi olan yerdə nifrət, nifrət olan yerdə isə sevgi ola bilməz. Bəs bizim vətən olan sevgimizin, necə deyərlər, rəsmi versiyası necədir? İnanın, bu o qədər vətənimiz Azərbaycanı sevməyə yox, qonşularımıza, ruslara, farslara, ermənilərə nifrət etmək çağırışıdır. Yəni, gənc azərbaycanlının düşüncəsinə vətənə məhəbbət deyil, qonşuya nifrət yer edilir. Belə çıxır ki, əgər siz Azərbaycanı sevirsinizsə, demək, yerdə qalanlara nifrət etməlisiniz. Ölkəmizdə dırnaqarası vətənpərvərlik təbliğatının ən bariz, ən iyrənc və paraleli olmayan nümunəsi gecəyəkən yatmış olan adama balta ilə hücum edən adama, onu yuxudaykən öldürmüş qorxaq, qatilə qəhrəman adını verilməsidir. Deyirlər, o ölən adam güya gündüz Azərbaycan bayrağını təhqir edibmiş. Bəs onda sizdən soruşuram, bu tırnaqarası qəhrəman, əsil kişi kimi günün gün orta çağı erməni zabit ilə üz-üzə gəlib, ondan etdiyinin izahını tələb etməyib. Əgər o kişidirsə, elə ondaca bayraq təhqir olunan vaxt qisas ala bilərdi ya yox. Hətta onda da silahsız yatmış adama hücum etmək yox, bərabər hüquqlu döyüşə çağırmalı idi. Hər şey kişi kimi,
düzgün olsun deyə. Belə deyil. Bayrağını təhqir etmiş adamı, necə deyərlər, duelə çağırmalıydı. O zaman Azərbaycan bayrağını təhqir etmiş ermənini öldürməyə haqq qazandırılmış olardı. Niyə də ki olmasın? Belə isə o qorxaqdır. Gündüz onun vətənini, onun bayrağını təhqir etmiş adamla üz-üzə mərd-mərdanə çıxış etməkdən qorxan, sakitcə yatmış adama hücum edib, onu yuxudaca balta ilə qətlə yetirən qorxaq. Budurmu qəhrəman? Adətən cəmiyyətdə belələri lənətlənir, qovulur, hətta öldürülür. Qafqazlarla əhatə olmuşuq biz. Onlar üçün namus, qeyrət əsas amildir. İndi təsəvvür edir, biz istisnasız olaraq bütün qonşularımızın gözündə necə görünürük, necə? Biz üzərimizə böyük bir biabırçılıq ləkəsini götürmüşük. Ona görə yox ki, aramızda belə bir qorxaq var. Ona görə ki, belə bir qorxağı milli qəhrəman səviyyəsinə qaldırmışıq. Milli qəhrəman. İnternet posterlərinə baxın. Bütün Qafqaz saytları onlarla doludur. Qəhrəman necədirsə, xalqı da elədir. Hər xalqın öz qəhrəmanı var. Təəssüf ki, bu həqiqətdir. Biz özümüz qorxaq başkəsəni öz qəhrəmanımız elan etmişik. Yadıma gəlir, Ramiz Səfərovun azad olmağı barədə Volqaqradda Əmimgildə qonaq olanda eşitdim. Demək lazımdır ki, şəhərin Azərbaycanlı icması şokdaydı. Utandıqlarından bilmirdilər, harada gizlənsinlər yazıqlar. Çeçen qonşu o zaman mənə Qafqazlıların qeyrət, namus məcəlləsini xatırlatdı. Mən ona nə cavab verə bilərdim? Nə cavab? Dəccal Əliyevin o qorxaq qatili təltif etməsini televizorda göstərəndə mənim dindar əmim dərhal dedi, bunu yalnız kafir edə bilər. Bizim idealımız var axı. Əmim Əli İbn Əbu Talibin bizim birinci imamımızın haqqında bir hekayət danışdı. Cihad vaxtı Əli Zülfüqarı ilə kafiri qətlə yetirmək istəyəndə məğlub olmuş kafir çevrilib onun üzünə tüpürdüyünü nəql edirlər. Bu zaman Əli qılıncını kafirin üzərində çəkir. Kafir çox təəccüblənir və soruşur, ya Əli, sən niyə məni öldürmədin? Əli cavab verir, mən səni kafir kimi Allah yolunda öldürmək istəyirdim. Amma sən şəxsən məni təhqir etdin. İndi səni öldürmək şəxsi qisas olardı. Məncə bunu edə bilmərəm. Bu sözdən sonra həmin kafir dərhal İslamı qəbul etdi. Nəzərə alın ki, mənim əzizlərim, vətənpərvərlik təkcə sevgi deyil, həm də cəngavərlikdir. Öz xalqının əsl xidmətçisi, silahlı qüvvələrdə qulluq edən zabit, əsl vətənpərvər olmaq üçün cəngavər xarakterinə malik olmalıdır. Məyər bu iyrənc qatil barədə rəsmi təbliğatın bizi məcbur etdiyi kimi cəngavər kimi danışmaq, onunla fəxr etmək olar. Belə şeyləri cəmiyyətdən gizlətmək lazımdır, gizlətmək. Siz Səfərovun adının beynəlxalq aləmdə bu cür qorxaq və iyrənc əməllərinin sinonimine çevrilmişsiniz. Səfərovçuluq qorxaqlıq simvoluna çevrilib. Qarabağ sərhəddində baş vermiş son hadisələrə nəzər salaq. Bizim təbliğat maşınımız fəxrlə Azərbaycan ordusunun əskərlərinin 80 yaşlı qarı qocaları necə lağa qoyduqlarını göstərir. Əskərlər onların qulaqlarını kəsir. Öldürülmüş erməni döyüşçüsünün başını kəsir. Onun meydinə cürbəcür həqarətli hərəkətlər edirlər. Və bütün bunları vətənpərvərlik, vətən sevgisi kimi göstərirlər.
Siz belə şeyi harda görmüşsünüz ki, mənim əzizlərim? Əskər məğlub olmuş döyüşçüyə qarşı belə hərəkətləri də. Əgər o həqiqətən əskərdirsə, bandit deyilsə, yəni bizim ideoloqlar baş kəsən, qəhrəman arasında fərq anlaya bilmirlər, təəssüflər olsun. Mən ölkəmizdə rəsmi təqribatla məşğul olanlara üzümü tutub deyirəm. Ay axmaqlar, başınıza daş düşsün sizin. Siz nə edirsiniz axı? Niyə bizim xalqımızı körlüyürsünüz? Onun düşüncəsini niyə zayi edirsiniz? Xalqımızın bu humanist obrazını niyə təhrif edirsiniz? Niyə? Siz nəyə nail olmaq istəyirsiniz axı? Sizə elə gəlir ki, banditlik, qorxaqlıq elementar döyüşçü əxlaqının yoxluğu vətənpərvərlik təbliğatıdır. Siz bununla vətən sevgisini aşılayırsınız. Əksinə, heç bir etik sərhəd tanımayan quldurlar tərbiyə edirsiniz. Hansı ki, həm həlak olmuşları lağa qoya bilər, həm də kimi istəsələr başını kəsə bilərlər. Belə xəstə təvəkküllülər üçün fərqi yoxdur. Qurban kimdir? Həlak olmuş erməni döyüşçüsü ya öz həmvətənləri? Siz tezliklə etdiklərinizin bəhrəsini görəcəksiniz. Quldur, vətənpərvər ola bilməz. Vətənini sevə bilməz. İnsan cəmiyyətində qəbul olunmuş sərhədlərə riayət etməyə öyrədilməmiş adam. İstər döyüşdə olsun, istər sülh vaxtı. Özünü əxlaq qaydalarına uyğun məhdudlaşdıra bilməz. Qan iyi almış qorxaq çaqqal üçün fərqi yoxdur. Özününki olsun ya düşmən. Anlamaq lazımdır ki, əxlaq yoxdursa, vətənpərvərlik də yoxdur. Mən bu barədə gecələri düşünüb çox əzab çəkirəm. Yata bilmirəm. Xalqımız sevinçsiz, qəmgin həyatı barədə, bu nifrət dolu həyatla hara gedib çıxacağımız barədə qorxunc yuxular görürəm. Bir dərsliklərimizə baxın, gənc nəslə onlar nələr öyrədirlər. Bütün dünya Azərbaycan olub. Bütün dünya sivilizasiyaları türklərin olub. Elmlər Akademiyasında isə təsəvvür edirsiniz, dünyanın fırlanmayıb, öz yerində durduğu barədə ciddi elmlər, elmi işlər hazırlanır. Axı bu, orta əsrlər səviyyəsi, mağara səviyyəsidir mənim əzizlərim. Siz mənim xalqımı hara aparırsınız, dəccallar, heç xəcalət çəkmirsiniz. Elə bilirsiniz ki, bu boş söhbətlər, bu gənc nəslin beynini korlamaqla yaxşı iş görəcəksiniz. Belə təhsil alanlar kiminləsə rəqabət apara bilərlər. Baxın. Siz deyirsiniz ki, ermənilər bizim torpaqlarımızı zəbd ediblər. Qarabağ bizimdir. Siz buna inanırsınız. Əgər ölkənin bugünkü rəhbəri Dəccal Əliyev, hansı ki, hətta Qarabağ Azərbaycanın tərkibində olanda da orada bircə dəfə də olsun olmayıb, qədəm basmayıb. Və bu cəfəngiyatdır. Azərbaycanın ərazi bütövlüyü. Siz hansı bir tövrükdən danışırsınız? Ermənilərin aidiyyəti olmayan öz torpaqlarınızda millət səfalət içərisində acınacaqlı vəziyyətdə yaşayır. Sizə yenə də ərazi lazımdır. Niyə? Oranı da məhv etmək üçün. Baxın, sərhəddə olan son hadisələr sizin dırnaqarası qələbəniz. Nəyə nail oldunuz? Minlərlə gəncin ölümünə bais oldunuz. Nə üçün? Bu barədə keçən dəfə danışmışdım. Ona görə bu mövzuya geri qayıtmaq istəməzdim. Mən bir kafirin, Dəccal Əliyevin maraqlarının qurbanı olmuş gənclərin analarını xatırlayıram. Mən onları anlayıram. Çox anlayıram. Onların dərdinə şərik oluram.
Ne kadar genç aile kurula, genç nesil dünyaya gelebilirdi ne kadar. Ne kadar nevelerimiz olardı. Bütün bunlar artık olmayacak, təəssüf. Neye göre? Bir deccalın iğrenç vətənpərvərlik anlamına göre mi? Beni bağışlayın. Daha düzə bilmirəm. Size Allah'a emanet edirəm. Hoşbəxt olun. Qoy torpaqlarımızda sülh ve emin amanlık hüküm sürsün. Amin. İrandakı milli azlıqların doğma dillərində təhsil almaq hüququ var. Bu sözləri İran Prezidenti Həsən Ruhani Mahabad şəhəri sakinləri qarşısında çıxış edərkən deyib. O, ölkədə yaşayan milli azlıqların doğma dillərində təhsil almaq hüquqlarını təsdiq edib. Ölkə ərazisində yaşayan bütün milli azlıqların nümayəndələri öz dillərini öyrənmək imkanı əldə etməlidirlər. Onun sözlərinə görə İran Administrasiyası Təhsil Nazirliyi ilə birlikdə İran Konstitusiyasının 15-ci maddəsinin reallaşması məsələsini
müzakirə edir. Həmin maddədə də İran İslam Respublikasının rəsmi dili fars dilidir. Amma mətbuatda və kütləvi informasiya vasitələrində regional və tayfa dillərindən istifadə etmək olar. Eləcə də məktəblərdə ədəbiyyatın tədrisi üçün fars dilindən əlavə başqa yerli dillər də istifadə etməyə icazə verilir. Əhsən İran, sizin sağ əliniz Azərbaycanın başına. Azərbaycan Respublikasının xarici dövlət borcunun mübəbləği 6,9 milyard ABŞ dolları olub. İmzalanmış sazişlər üzrə xarici dövlət borcu ÜEDM-in 28,5%-ni istifadə edilmiş kreditlərə görə 19,8%-ni təşkil edib. Məlumat üçün qeyd edək ki, 2016-cı il 1 yanvar tarixində Azərbaycan banklarının xarici öhdəliklər 5,5 milyard dollar, Azərbaycan dövlət neft şirkətinin konsilidə edilmiş borcu 6,3 milyard dollar təşkil edib. Göründüyü kimi, bir vaxtlar xarici dövlət borclarının ÜDM-də xüsusi çəkisinə görə MDB məkanlarında ən yaxşı mövqeydə dayanan Azərbaycan bu üstünlüyünü də itirməkdədir. Hazırda istiqamətdə yaranan narahatçılıq yalnız borcların ümumi məbləğinin artması deyil, həm də dövlət zəmanətli borcların səmərəsiz istifadəsinə görə onun qaytarılması yükünün son nəticədə dövlət büdcəsinin üzərinə düşməsidir. Belə ki, ötən il dövlət büdcəsindən Azər Enerji açıq səhmdar cəmiyyətinin maliyyə vəziyyətinin pisləşməsinə onun borcları ilə əlaqədar faiz ödənişlərinin artırmasına görə kreditor borclarını ödəmək üçün uzun müddətli, aşağı faizli kreditinin verilməsi təmin edilib ki, bu da onsuz da gərgin durumda olan dövlət büdcəsinin maliyyələşdirmə imkanlarını daha da məhdudlaşdırır. ABŞ-dan Avrofutbol 2016-cı illə bağlı terror xəbərdarlığı. Stadionlar, fan zonalar və Avropa çempionatına aid olmayan digər meydançalar terrorçuların potensial hədəfindədir. ABŞ Dövlət Departamenti terror təhlükəsi ilə əlaqədar ölkə vətəndaşlarına Avropaya, o cümlədən Fransada keçirilən futbol üzrə Avropa çempionatına səfər etməməyi tövsiyə edib. Oxuazın məlumatına görə bu barədə mayın 31-də durumun rəsmi saytında yerləşdirilən məlumatda deyilir. Stadionlar, fan zonalar və Avropa çempionatına aid olmayan digər meydançalar terrorçuların potensial hədəfindədir. Məlumatda bildirilir. Qeyd olunur ki, terrorçular mənfur əməllərinə məhz turistləri hədəf seçə bilər. Xatırladaq ki, Kivlər bundan əvvəl IŞİD terrorçuların Avro 2016-cı çərçivəsində keçiriləcək İngiltərə-Rusiya maçı ərəfəsində terror aktları törətməyi planlaşdırdıqlarını bildiriblər. Azərbaycanda xüsusi əməliyyat. Vəzifəli şəxslər saxlanılıb. Onlardan silah və narkotik götürülüb. Zaqatalada xüsusi əməliyyat keçirilib. Oxu az xəbər verir ki, APA-nın məlumatına görə Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlarla mübarizə idarəsi tərəfindən həyata keçirilən əməliyyat nəticəsində rayon icra hakimiyyəti başçısının şəhər üzrə nümayəndəsinin müavini Məhəmməd Şərifoğlu Kələşov, Ramin Davudoğlu Şabanov, Şamil Cumaoğlu
Şixəmirov və daha bir neçə vəzifəli şəxs saxlanılıb. Saxlanılan şəxslərdən silah və narkotik götürülüb. Həmişəki kimi. Maraqlıdır. Hamısı narkoman. Bəs prezident özü? Nəqliyyat Naziri Ziya Məmmədov Ukraynanın məşhur Truskavets kurort şəhərində dəyəri 100 milyonlarla dollar olan otel aldığı iddia olunur. Bu barada Az Today AZ-a Truskavets şəhərinə müalicə məqsədi ilə gedib gələn soydaşlarımız məlumat veriblər. Onların sözünə görə Truskavetsin ən məşhur və bahalı istirahat məkanı azərbaycanlı oligarxın aldığı Mirotel sayılır. Soydaşlarımızın dediklərinə görə İnansaq əgər onlara Truskavetsdə hamı Mirotelin azərbaycanlı nazirə məxsus olduğunu bilir. Az Today AZ-a daxil olan məlumatda iddia olunur ki, son zamanlar Ziya Məmmədovun başını qara buludlar alan Ərəfədə nəqliyyat naziri Mirotelin bir hissəsini nazir həmkarlarının birinə hədiyə edərək vəziyyətdən çıxıb. İcra başçısının abadlıq reketçiliyi. Zakir Fərəzov büdcə hesabına görülən abadlıq işlərinə görə sahibkarlardan haqq yığır. Sumqayıtın icra başçısı Zakir Fərəzov şəhəri sahibkarlarının hesabına abadlaşdırmaq istəyir. Baxmayaraq ki, bu yaxınlarda Sumqayıtın abadlıq işlərinə 9 milyon manat pul ayrılıb. Zakir Fərəzov həmin vəsaitin bir hissəsini qaranlıq məqsədlərə xərcləyərək görülən işlərin yarısını sahibkarların boynuna qoyub. Bu sırada əsas yük təbii ki, sahibkarların üzərinə düşür. Lakin bəzi hallarda sahibkarlar Zakir Fərəzovun bu qanunsuz əməli ilə barışmır. İcra başçısı da inzibati usullarla ona etiraz edənləri cəzalandırır. Məsələn, konkret olaraq Sumqayıt şəhər sakini Xəzərin sahilində restoranın sahibi Rafiq İsmailov Zakir Fərəzovun qəzəbinə tuş gəlib. Məlumatlara görə Xəzərin sahilində restoranın sökülməsinə artıq göstəriş verilib və yaxın bir neçə gün ərzində obyektin yerlə yeksan ediləcəyi gözlənilir. Amma obyekt sahibi Rafiq İsmailov isə icra başçısı Zakir Fərəzovun qanunsuzluqlarına qarşı hərəkətə keçib. Sahibkar artıq məsələ ilə bağlı Prezident İlham Əliyevə müraciət ünvanlayıb. Məlumatlarda hətta o da bildirilir ki, sahibkarın restoranı söküləcəyi təqdirdə icra hakimiyyəti nümayəndələri ilə obyektdə çalışan 20 nəfər arasında qarşı durma olacağı istisna edilmir. Prezident hökmən kömək edəcək. Biz bunu bilirik. Məmmədyarov və Nalbadyanın görüşü ləğv olundu. Ermənistan Xarici İşlər Nazirinin mətbuat katibi açıqlama verdi. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Elmar Məmmədyarov və Eduard Nalbadyanın iyunda gözlənilən görüşü baş tutmayacaq. UXAZ-ın məlumatına görə bu barada TRT AM saytına Ermənistan Xarici İşlər Nazirinin mətbuat katibi Tigran Balayan bəyan edib. Onun sözlərinə görə Ermənistan Xarici İşlər Naziri Eduard Nalbadyanın iyunun 2-sində Parisdə ATƏT-in Minsk qrupunun həmsədirləri ilə görüşü planlaşdırılmır. Formula 1 yarışlarına nə qədər vəsait xərclənəcək? 2015-ci ilin büdcəsinin icrasına dair hesabatda məlum olur ki, ötən ilin dövlət büdcəsindən idman obyektlərinin tikintisi, yenidən qurulması və əsaslı təmiri üçün 1,5 milyard manata qədər vəsait xərclənilib. Bu ilin büdcəsindən yalnız beynəlxalq idman tədbirlərinin keçirilməsi, hazırlıq və digər təşkilatı işlər üçün 403,3 milyon manat, beynəlxalq və ölkə səviyyəli digər tədbirlərin keçirilməsi ilə bağlı xərclənən maliyyələşdirməsinə əlavə olaraq 26 milyon manat ayrılması nəzərdə tutulub. Beləliklə də
bu il bütövlükdə beynəlxalq və ölkə səviyyəli tədbirlərin həyata keçirilməsi üçün yalnız dövlət büdcəsindən 429,3 milyon manat xərclənəcək. Əhsən Azərbaycan. Rövnəq Abdullayevdən yazan portal hacker hücumuna məruz qaldı. Sayt rəhbərliyi hacker hücumlarının təşkil edilməsində SOKAR'ın rəhbərliyindən şübhələnir. Dünəndən etibarən xüsusilə Rövnəq Abdullayev SOKAR'ın milyonlarını öz kapitalına necə qatır başlığı yazı dərk etdikdən sonra InfoAz.org saytı hacker hücumlarına məruz qalıb. Bu arada xəbər portalının rəhbəri Namiq Cəfərli bildirib ki, artıq sayta qarşı 4-cü dəfədir ki, hacker hücumu təşkil edilir. Maraqlıdır ki, yalnız Rövnəq Abdullayevlə bağlı yazı dərc edildikdən sonra saytı sıradan çıxarılmasına cəhd etdilər. Artıq SOKA rəhbərinin sifarişi əsasında hacker hücumlarının təşkil edilməsi bizdə şübhə yeri qoymur. Elə bu səbəbdən də məcburuq məsələ ilə Daxili İşlər Nazirliyinə və Dövlət Təhlükəsiz Xidmətlərinə müraciət edək. Çox maraqlıdır. Bəs onlar da ona tabidir də. Rəsmi məlumat. Nardaran işinin istintaqı yekunlaşıb. Yaxın günlərdə cinayət işi ilə vəkillər tanış olacaq. Nardaran hadisələri zamanı saxlanılan 20 nəfərin cinayət işi üzrə istintaq yekunlaşıb. Bu barədə Lent Aza saxlanılanlardan Abbas Hüseynin vəkili Fariz Namazlı məlumat verib. Vəkilin sözlərinə görə artıq 20 nəfərin cinayət işi üzrə istintaq yekunlaşıb. Onların içində Talib Bağırov, müavini Elçin Qasımovun, ilahiyyatçı Zülfüqar Mikayılovun, Abbas Hüseyn və Fuad qəhrəmanlığa verilən ittihamlar elan edilib. Yaxın günlərdə cinayət işi ilə vəkillər tanış olacaq. Daxili İşlər Nazirliyi keçən il noyabrın 26-da Bakı şəhərinin Nardaran qəsəbəsində xüsusi əməliyyat keçirib. Əməliyyat zamanı 2 polis olmaqla 6 nəfər öldürülüb. Daha bir neçə nəfər yaralanıb. Rəsmi açıqlamaya görə hadisə yerindən maddi sübut kimi xeyli sayda avtomat, silah, əl qumbarası, soyuq silahlar və s. götürülüb. Talib Bağırovla birgə 14 nəfər saxlanılıb. Talib Bağırov barəsində həbs qəti imkan tədbiri seçilib. Bəli.
Sevimli bacılarım ve kardeşlerim, bugün adlı sanlı ləzgi kompozitor Üzeyir Hacıbəyov haqqında danışmaq istəyirəm. O da Azərbaycanın musiqi məktəbinin formalaşmasında böyük əmək sərf edib. Soyca ləzgi tanınmış kompozitor Üzeyir Hacıbəyov 1885-ci il sentyabrın 5-də Şuşinin Ağcabədi kəndində ziyalı ailəsində anadan olub. 3 bacısı və 2 qardaşı olub. Onun qardaşlarından birinin həmçinin bəhrəli yaradıcılıq həyatı olub. Və özünün əcdadlarının şərəfinə Dağıstan ləqəbi ilə çıxış edib ki, onların da kökləri Dağıstanda olub. Tezliklə özünün doğulmasından sonra ailəsi Şuşiyə köçür ki, ora zəmanənin tanınmış mədəniyyət mərkəzi olub. Gələcək kompozitor uzun illər Qarabağ xanının qızı Xurşudbanu Natəvanın katibi olub. Natəvan ilə tanışlıq Üzeyirin qarşısında ən yaxşı musiqi ictimaiyyətinə aparan Şuşi məclisinin qapılarını açır. Gənc yaşlarında isə eləcə də muğam sənətinin milli musiqi alətləri üzərində çalmağı öyrənir. Hələ 13 yaşlı Üzeyir artıq mahnı ilə Leyli və Məcnun sevgi məhəbbətindən bəhs edən tamaşanın mahnı xorunda çıxış edir. Beləliklə, mənim sevimlilərim, hamıya necə Azərbaycanlı türk kimi tanınan bəs ki, əslində ləzgi Üzeyir Hacıbəyov, nəinki yalnız talantlı kompozitor olub, həm də rejissor, bəstəkar, publisist, dramaturg, ictimai xadim və s. Əbəs deyil ki, 1938-ci ildə o SSR əməkdar artisti olaraq tanınılıb. Mədrəsəni və uzun illik Rus-Tatar məktəbini bitirərək Hacıbəyov, 1899-cu ildən 1904-cü ilə kimi Gürcüstanın Qori şəhərinin müəllimlər seminariyasında təhsil alır və elə orada da gələcək kompozitor Müslüm Ağamayev ilə tanış olur. Sonuncu bizim tanınmış və sevimli məhrum müğənni Müslüm Ağamayevin babası idi. Burada gənc Hacıbəyov skripka, violoncel və nəfəsli alətlərdə çalmaq dərslərini mənimsəyir. Növbəti 4 illər ərzində Hadrut və Bakı şəhərlərində müəllimlik işi ilə məşğul olur. 1905-ci ildə Bakıda məktəblərdən birində dərs keçərkən bizim dilimizi öyrənir, türkçəni. Ona kimi yalnız rusca danışırdı. Elə o zamandan da Həyat qəzetində tərcüməçi işləməyə başlayır. Lakin o yeganə yol musiqi idi. Hansı ki yuxarıdan həvalə olunmuşdur böyük musiqiçi üçün. Həmin yolu keçmək üçün idi ki, Hacıbəyov çox səpkili musiqi təhsilini almaq üçün Moskvaya gedir. Təhsilini bitirərək o, Sankt-Peterburqa gedir və orada həmçinin yerli konservatoriyada 1-2 il təhsil alır. Qeyd edək ki, musiqi təhsilinin bütün xərclərini Hacıbəyovun yoldaşı və dostu Müslüm Ağamayev öz üzərinə götürür. 1914-1918-ci illərdə Hacıbəyov Yeni İqbal qəzetinin əvvələn redaktoru, sonra isə sahibkar olaraq çıxış edir. Daha sonra isə Azərbaycan qəzetinin redaktoru olur. 1920-ci ildə Azərbaycanda Sovet qaydaları təsdiqlənəndən sonra kompozitor Azərbaycan Sovet Sosialist Respublikasının Milli Komissariyyatına ölkədə musiqi akademiyasını və konservatoriya açmağın mühümlüyü barədə ərizə yazır. Növbəti illərdə o, özünün təşəbbüsü ilə açılmış Azərbaycan Musiqi Məktəbini təsis edir. 1925-ci ildə
Hacıbəyov fəhlələrin Bakı Şurasının üzvü seçilir. 1939-cu ildə isə Azərbaycanın Dövlət Konservatoriyasının rektoru vəzifəsində çalışır. Həmin ildə də SSR Kompozitorlar İttifaqının üzvü seçilir. Böyük kompozitor Bakıda 1948-ci il noyabrın 23-də ürək çatışmazlığından həyatını dəyişir, vəfat edir. Son Firuz operası yarımçıq qalır, onu da özünün yoldaşı Müslüm Maqamayev sona çatdırır. Mənim sevimlilərim, Hacıbəyovun o çılğın, o alovlu həyatından bax bu qədər. İndi isə sizə ən tanınmış yaradıcılıqlarını təqdim etmək istəyirəm. Hacıbəyovun yaradıcılıqları onunla unikaldır ki, onlarda şərq, qərb musiqi janrları sanki birləşərək qarışıbdır. Oxşar tipli janrla Leyli və Məcnun operası yazılıb. 1908-ci il, bəs ki, 1910-cu, 15-ci illərdə yazılmış operalar, əksinə, Azərbaycan muğamı üzərində əsaslanıb. Onlardan Rüstəm və Zührab, Əsli və Kərəm və s. misal göstərmək olar. Lakin, kompozitorun ən tanınmış operası Koroğlunu hesab etmək olar. Koroğlu hesab olunur ki, o da 1936-cı ildə yazılıb və 1941-ci ildə Stalin mükafatına layiq görülüb. Ümumiyyətlə, Hacıbəyov 7 opera, 3 operetta yazıb. 1918-ci ildə Üzeyir Hacıbəyov bugünkü Azərbaycanın himninin müəllifidir ki, onu da hələ 1918-ci ildə yazmışdı. Mənim sevimlilərim, böyük kompozitorun musiqi yaradıcılığı və əməyi barədə danışdıq. Lakin bu talantlı insan eləcə də digər sahələrdə də tanınılır. O bir sıra elmi, yumurlu məqalələrin, lüğətlərin müəllifidir. O 1907-ci ildə Hacıbəyovun Rus, Türkçə və Türk-Rusça lüğəti işıqlandırılır ki, o da siyasət, hüquq, iqtisadiyyat, hərbi terminləri özündə əks edir. De, bugün bu qədər. Salamat qalın mənim sevimlilərim. Gələn görüşə dək.
dinleyiciler. Dünya, zaman ve hayat efirdedir. Rubrikamızın daimi aparıcısı ve stüdyomuzun daimi konağı Ustad Yaqub Çəkəryan yenə stüdyomuzda. Salam Ustad. Ha, merhaba. Ustad, bugün sizə əlbəttə çoxlu sual ünvanlanmaq iqtidarında deyilik. Ən əvvəl istərdik ki, sizə bir sual verək. Sonra da söhbətimiz əsnasında hansı məsələlər əgər qabardılsa, biz o barədə sizdən soruşmağa necə deyərlər, cürət edərik. Ha, tabii, buyurun. İzninizlə, icazənizlə istərdik ki, ən əvvəl qısa arayış, bütün dünya bilir ki, 2015-ci ildə noyabr ayının 24-də İran, Suriyə, Türkiyə fəzasında Türkiyə tərəfi buna heç lüzum olmadan Rusiya tərəfinin Su-24 qırıcı təyyarəsini vurdu, yerə saldı və bundan sonra da Türkiyə, Rusiya arasında münasibətlər bərbad vəziyyətə gəldi çıxdı. Yəni, münasibətlər pozuldu. Hərçənd ki, diplomatik münasibətlər hələ var, yəni səfirlər geri çağırılmayıb. Yəni, amma ki, ölkə arasında bütün alış-veriş, demək olar ki, ekonomik iliş, bəli, iqtisadi münasibətlər və bu və ya başqa münasibətlər, yəni siyasi münasibətlər pozulub. Ustad, sizdən çox xahiş edərdik. Bu barədə ətraflı, deyəsiniz, yəni soruşmağımız nədəndir ki, bu günlərdə 3 gün bundan əvvəl Türkiyənin Xarici İşlər Naziri, Türklər Xarici Bakanlıq deyirlər də, belə bir təklif irəli sürüb ki, bir qrup komissiya yaradılsın, Türkiyə-Rusiya münasibətlərinin tənzimlənməsi, yəni münasibətlərini yaxşı hala gətirməsi üçün belə bir təklif irəli sürdü, qrup yaradılsın, komissiya yaradılsın və bu təkliflə Rusiya tərəfinə müraciət etdilər. Necə ki, biz bildik, Rusiya tərəfi bunu dərhal rədd etdi. Və bu çox maraqlıdır bizim üçün, həm də tamaşaçılarımız üçün. Sizdən üzr istəyərdik, vaxtınızı bu sual ətrafında sərf edib bizə məlumat, yəni verəsiniz, ətraflı. Buyurun. Tabii Türk tarafının Rus tarafına müracaatı yeni değil, münasebetleri düzeltmek için. Bu hani 24 Kasım'da, noyabr'da demiştin ya, Rus uçağı düşürüldükten hemen sonra o zamanın başnaziri Davutoğlu, Rus uçağını düşürme talimatını ben verdim diye beyanatta bulunmuştu. Ardından Cumhurbaşkanı Erdoğan, prezident, hayır Davutoğlu vermedi, uçağı düşürme talimatını ben verdim, birbiriyle rekabet içine girmişlerdi. Ancak Rusya, Putin olsun, Medvedev olsun, bunların bu beyanatlarına çok sert cevap verince, bu sefer yan çizmeye başladılar, taviz vermeye başladılar. Bunun uçağın vurulmasının hemen ardından, Rusya, Türkiye ile olan ekonomik, ticari ilişkileri dondurdu. Vize muafiyetini Türk vatandaşlarına kaldırdı. Vize almadan Türkiye vatandaşı olan her kim olursa olsun Rusya'ya giriş yapabiliyordu. Şimdi giremiyorlar. Rusya'da faaliyet gösteren şirketlerin, inşaat genelde şirketleri, onların imtiyazları ellerinden alındı. Turizm sektörüne büyük darbe vuruldu. Antalya her yıl, genelde Antalya, Alanya yakın şehirlere. Bütün Türkiye turist yerleri. Genelde bunlar Antalya'ya geliyordu. 4 milyon turist geliyordu Rusya'dan ve 7 milyar dolar kazanç elde ediyorlardı Türkler bu turistlerden. Yani turist gelince bir memlekete sadece otel sahipleri kazanmıyor. Turistlere yiyecek lazım, meyve lazım, işte içki lazım,
viski vesaire. Bəli, bəli. Transport götürüp gezdirmek için, transport sektörü de, köylü de, ziraatçı da kazanıyordu. 7 milyar dolar. Şimdi bu oteller bomboş. Antalya'da bu son aylarda, önce Ocak ayında, yanvarda 990 otel 5 yıldızlı, 4 yıldızlı satışa çıkarılmıştı. Şimdi bu otellerin sayısı 2000'e çıktı. Antalya civarından Rusya yaş meyve ve sebze ithal ediliyordu. Hiçbir şey şimdi ithal edilmiyor. Köylüler, bu üreticiler veya kent tasarrufu işçiler ne yapacaklarını bilmiyorlar. Bu insanların yanında işçi de çalışıyordu, eve ekmek götürüyordu, aş götürüyordu. Şimdi onu da yapamıyorlar. Ayrıca bu Rusya'yla iyi münasebetlerin Türkiye'ye bir başka daha faydası vardı. Amerika Birleşik Devletleri veya Avrupa Birliği Türkiye üzerinde tazyik yapacak olursa, baskı kullanacak olursa, Türkiye bu tazyikleri Rusya ile yakınlaşması sayesinde bertaraf edebiliyordu. Şimdi Rusya ile münasebetler bozulunca Amerikalılar Türkiye'ye sürekli taleplerde bulunuyorlar, Avrupa Birliği taleplerde bulunuyorlar. Türkiye'nin manevra kabiliyeti şimdi daraldı, Rusya ile ilişkiler bozuk, hiçbir şey yapamıyor. Dediklerini, onların dediğine boyun eğmek zorunda kalıyor. Yani bunun uçağı düşürmenin zararı Türkiye'ye çok büyük olmuştur. Hem ekonomik, hem siyasi, hem de askeri zararı. Bundan önce de defalarca Cumhurbaşkanı işte Putin'le görüşmek, müzakere etmek, eski baş nazır Davutoğlu Medvedev'le görüşüp meseleyi halletmek için müracaat etmişler. Bu müracaatlar da reddedilmişti. Kasım ayından beri. Sonra Mayıs'ın 17'sinde Türkiye Hariciye Nazırı Mevlüt Çavuşoğlu Rus Hariciye Nazırlığı'na müracaatta bulunmuştu. Ve şöyle demişti. Eğer IŞİD'e Türkiye destek veriyorsa, siz de bunu ispat edecek olursanız ben istifa ederim. Buna ertesi gün 18 Mayıs'ta Rusya Hariciye Nazırlığı'nın basın sözcüsü Maria Zakharova şu cevabı verdi. IŞİD'e verilen desteğin karşılığı istifa etmek değildir. Siz hapse girmek durumundasınız. İstifanızı Rus uçağı düşürüldükten sonra verecektiniz diye çok sert bir cevap vermişti. Bunun üzerine Çavuşoğlu tabii sesini kesti oturdu. Bu hani biraz önce sen bahsetmiştin ya yeni komisyon kuralım diye. Böyle o komisyon evet, arasında ortak bir komisyon kurmak için yine müracaatta bulundular. Yani Rus-Türk ortak komisyonu kurulacak ve münasebetler eski seviyesine getirilecek. Ama nafile Rusya hani senin de söylediğin gibi derhal bunu da reddetti. Neden? Çünkü uçak Rus teyaresi düşürüldükten sonra Putin 3 şart koşmuştu. 1. Türkiye Rusya'dan özür dileyecek. 2. Tazminat ödeyecek. 3. Rus pilotu öldürmekten mesul olanlar cezalandırılacak. Ancak burada mesul o Alparslan Çelik diye bir cani var. O vurmuştu Rus pilotu. Ancak mesuliyet bunun değil. Uçağı düşürme talimatını verenlerindir. Kim talimatı ben verdim dedi. Elbette Erdoğan. Erdoğan dedi, Davutoğlu dedi. Şimdi bunlar da kalkıp cezalandıracak durumda değiller. Velhasıl şimdi şaşırdılar. Ne yapacaklarını bilemiyorlar. Örneğin ben bugün gelmeden önce internete girmiş bakmıştım ekonomik münasebetler ne durumda diye. Türk saytlarından birinde 2016 yılının ilk iki ayında bir evvelki yıla göre
Türkiye'den Rusya'ya yapılan ihracat %65.2 azalmıştır. İki defa. İki ayda %65 azalmıştır. 65 defa. %65. 65 faiz diyorsunuz. Beli. Turizm, oteller bomboş. Otelleri satışa çıkarıyorlar, zarar ediyorlar. Maralı doları alan onlar harici investörler. Alan kim alacak? Turist gelmiyor. Buyurun. Almanlar da gelmiyorlar. Almanlar da Ege kıyısındaki şehirlere turist geliyorlardı. İzmir'e, Aydın'a, Bodrum'a. Onlar da gelmiyorlar. Aydın meselede bu Türkiye'nin içi illerdi. Bu Avrupa'nın kapısını döyür. Bu bedbek bilir ki Avrupa bunu görmeye gözü yoktur. Size biraz haşiye çıkardım. Benim bir müellimim vardı hele Sovyet dövründe. Sovyet dövründe onları göndermişler. Avrupa ülkelerine. Onda Bulgarya, Avrupa ülkeleri değil, Sovyet İttifakı'ndan dostuyla ordularımız vardı orada. O orada giden de o özü Türk idi. Yani Türk idi müellim. O bize bile bir söhbet tanıştı. Dedi biz 15 nefer idik her republikadan, Ermenistan'dan vardı, Rusya'dan vardı. Oradaki o gid ki vardı orada bizi danışırdı, söhbet edirdi. Bulgarya olsun, Polşa olsun, Hara olsun. Hemşe onlar der, soruşardılar siz hardansınız, hansı milletsiz. Ben de gelip çatanda hele eşitlerdi ki Azerbaycan, Türkiye, Türk. Ben derdim, Türkiye'm. Onun rengi der, karalardı. Mene pis bakardı. Sonra derim ben fikirleştim ki bu ne kadar bu böyle olacak. Döze bilmedim, ahırıncı birinden soruştum. Dedim ne meseledir, ben de onlar kimi eyni ülkenin vatandaşıyım. Onlar hamısı yakışı davranırsınız. Ben size diyende ki, deyir arkadaş, görürsünüz bu kadar harabalıkları Avrupa'da, Bulgarya olsun, Polşa olsun, Bulgaristan olsun, Polşa olsun, bütün Avrupa olsun. Bütün bunlar hamısı Türkler haraba eyleyip. Ben sana nece yakışı bakım. O müellim onda mene dedi. Hala bu Sovyet dövründe. Buyurun söhbetçi. Tabii şimdi bu Rusya ile ilişki münasebetleri düzeltmek için bu Putin'in istediği 3 şartı yerine getirmesi lazım Türkiye'nin. Putin de bunu defalarca tekrarladı. Bunlar ne yapıyorlar? Şartı yerine getirmek yerine Rusya adına yalan söylüyorlar. Örneğin 12 Nisan'da Çavuşoğlu Ruslar ilk adımı atmaya, münasebetleri düzeltmek için ilk adımı atmaya hazırdırlar diye beyanatta bulunuyor. Böyle Azerbaycan gazeteleri yazdı. Dünya aleme yazdı. Belki Rusya özür istiyor Türkiye'den. Ertesi gün Rusya Dışişleri Nazırlığı karşı beyanatta bulunuyor. Bu sözleri neye dayanarak Çavuşoğlu söyledi? Bir türlü anlamıyoruz. Münasebetleri düzeltmek için herhangi bir sebep yok. Türkiye şartlarımızı yerine getirmelidir diye yalanladı. Açıktan açığa yalan söylüyorlar. Herhalde sonuç itibariyle ne olacak? Bütün bu mesuliyeti, o uçağı düşürülmesinin mesuliyetini eski başvekil Davutoğlu'nun üzerine yıkacaklar. Öyle kurtulmak istiyorlar ama Putin bu konuda, bu meselede taviz vermeyecektir galiba. Siyasi bu oyunlar, bu şahmat oyunu onu gösterir ki bu Davutoğlu'nun istifası. Yani Davutoğlu istifa verdi. Bu dünyada kabul olunan öyle bir nece diyorlar, böyle bir kanunayğınlık var. Eğer baş nazir istifa verirse onun bütün kabineti istifa verir. Evet. Ve yeni nazir teze özüne deste yığır, yani grup yığır, kadrlar yığır. Bu aydın mesele değil. Burada ise bilirsiniz öyle bir ki rakirovka elediler. Davutoğlu gittiğinde Allah bilir haradasa neyse ona şeyleyeceğiz. Ona dediler ki git, helalik git. Neyse. Erdoğan demiştir git. Böyle onun evvelinde bu Yıldırım'dı, nerede onu koydular. Binali Yıldırım. Eğer harici siyaset tecrübesine bakanda Davutoğlu çok tecrübeli. Binali Yıldırım hesabıyla ki bir tane arabacıya bir tane iş vermişsin. Yani böyle değil benim fikrimce.
İndi sizin fikrinizcə, əlbəttə siz vurğuladınız və göstərdiniz ki, Rusiya prezidenti Vladimir Vladimirovich Putin hansı şərtləri qoydu Türkiyənin qabağında? Bu birbaşa Rusiya dövlətinin qoyduğu şərt idi. Bu Rusiya balaca ölkə deyil, Rusiya süper güc dövlətdir. Dünyada, nə ki regionda, dünyada Rusiya öz sözünü deyən dövlət, süper güc dövlətdir Rusiya. Bu tabii bu yani. Sən gedəsən bundan asılı olduğun halda sənin xalqın, yaşadığın bütün o millətlər Rusiyadan bütün gəlirlərini, günlərini, yəni gündəlik çörəklərini Rusiyanın əli ilə qazandığı bir halda sən getirib vurasan onun uçağını, uçaq deyirsiniz, təyyarını vurasan. Evet. Hansı ki bu təyyara xoşməramla getmişdi oraya. Yəni onlar IŞİD-i məhv eləmək istəyirdilər ki, bu Suriya, bu Binava Suriya xalqını, hələ o Türkiyədə yaşayan xalqları da bu bəladan qutarsınlar. Sən götürüb onu vurasan, sonra da o vurmaq hələ orada qalsın, vurdun. Evet. O pilot, pilotu dünyanın öldürür. Heç bir yerində, heç bir müharibənin qaydaqanlarına uyğun olmayan vəhşiliklər. Paraşütlə atlayan türü havada öldürüyorsun. Bəli. Yani bu cinayettir. Cinayet, bəli. Bunun bütün bunlara cavabdı Erdoğan'dı. Aydın mesele değil. Evet, ve Erdoğan da bunu bilir ki bu punktlar ki Rusya tarafı bunlara teklif edip yani bunlardan talep edir. Bu punktlar hamısı Erdoğan'la bağlıdır. Şimdi aydın meseledir ki bu da ki nice diyorlar ki hiç vakit buna çalışar ki yol vermesin. Ama öyle bilirim ki dünyada hiç daimi değil. Erdoğan da öz balasına çatacak. Regionda da azadlık olacak. Yani region halkları evvel bir şey olmalıdır. Bununla da ustad çok maraqlıdır. Yani sizin fikriniz de yine bizim için maraqlı olar. Görürsen ümumiyyətlə Türkiye mətbuatı bu arada ne yazır? Onlar da yani resmi fikirleri destekleyirler. Yoksa onlarda bazı fikir ayrılıkları var. Mətbuat ikiye bölünmüştür. Biri iktidar yanlısı. Erdoğan tarafından satın alınmış matbaa, muhalif matbaa. Muhalif matbaa baştan beri o uçağın vurulmasından beri buna karşı. Çünkü bu uçak aslında önce dediler ki resmi makam var. 17 saniye sekund ihlal etti hududu. Sonra 14 saniye dediler. Şimdi de diyorlar ki hududu ihlal etmedi. Hududa paralel uçuyordu. Madem paralel uçuyor, ne diye vuruyorsun uçağı? Uçup geçsin de. Yani başlarına büyük bir bela aldılar. Ve bazı komentatörler uçak düşürüldükten sonra demişlerdi ki bu Türkiye'nin tek başına yapacağı iş değil. Amerika'ya falan Avrupa Birliği'ne danışmadan yapamazlar. Galiba bence de doğru olsa gerek. Amerikalılar bunlara öğüt verdiler. Siz vurun o uçağı diye. Vurur vurmaz, çünkü uçağı vurur vurmaz hemen Washington'a telefon etmiş, haber vermişlerdi. Yani vazifemizi yaptık gibilerden. Sonra da NATO'ya telefon edip bildirmişlerdi. Şimdi de işin içinden çıkamıyorlar. Amerikalıların da Avrupalıların da işine gelir. Çünkü manevra kabiliyeti Türkiye'nin artık yok. Rusya yanaşamaz. Onlar ne derse yapmak zorunda kalacak. Bir başka mesele de şu Türkiye'nin IŞİD'e verdiği destek. Bu da Rusları çok sinirlendiriyor. Ruslar biliyorlar ki nasıl destek verdiğini. Dünya da biliyor aslında. Yalnız sadece Ruslar değil. IŞİD meselesinde de münasebetler bozuldu. Şimdi o şartları yerine getirmiş dahi olsa Putin Türkiye ile ilişkileri düzeltmez. Eğer Türkler IŞİD'den el çekmezlerse. Sürekli IŞİD'e devamlı destek verecek olurlarsa Rusya-Türkiye münasebetleri düzelmez. Benim fikrimce bütün bu mətbuatı okuyandan sonra bütün portalları belki siz rast gelmişsiniz. Bir hafta önce Azerbaycan prezidenti ki var, onun siyasi müşavirlerinden biri olan Ali Həsənov var. O böyle bir beyanat vermişti ki biz Türkiye Rusya arasını münasibetlerini düzeltmeye hemşe hazır. Yani Azerbaycan öyle bir büyük bir şeydi. Yani sadece onlar yani publikaya nice diğerler evet. Özlerini gösterirler. Yani
bu Rusiyanın bunun rədd cavabı birbaşa Türkiyənin rədd cavabı verməyi elə birbaşa onlara da cavab idi ki, oturuz yerinizdə, siz kimsiniz? Ustad, elə biləm ki, bugün bizim söhbətimiz elə bu məsələ ətrafında oldu. Ona görə ki, insanları çox yormayaq. Mən elə biləm ki, regionda əvvəl-axır haqq qalib gələcək və Türkiyənin tutduğu bu yol və Azərbaycan da onu dəstəkləyir. Yəni, necə deyərlər, nə yumruqdur, nə təpik necə deyərlər. Amma ki, özünü göstərir ya, bunlar da varlar. Və elə biləm ki, bu yaxın gələcəkdə, sizin prognozlarınızı yaxın gələcəkdə bütün haqq öz yolunu tutacaq. Biz əlbəttə Türkiyədə yaşayan xalqlara heç bir pislik arzulamırıq. Bütün dünyada yaşayan xalqlar. Ya Türk halkına da bir pislik istemiyoruz. Bəli, bizə nə zarar şey var. Sadəcə olaraq bu siyasi bu oyunbazlar, yəni öz şəxsi maraqlarına görə belə bir oyun etdilər. Arada da sadə xalq, elə o pilot getdi rəhmətə, onun nəyi uşaqları qaldı, yoldaşı qaldı. Yəni bunda usta son sözüm budur ki, yəni sizin bugünkü verdiyiniz açıqlamalar əlbəttə bizim üçün çox xoş oldu. Və biz həm özümüzün, həm bizim tamaşaçılarımızın adından mən bunu ona görə deyirəm ki, mənə gələn məktublar şəxsən sizin apardığınız söhbətlərə çoxlu maraqlar var. Yəni sizin də özünüzün artıq necə deyərlər publikanız var və mənə çatdırdılar ki, mən sizə tamaşaçılar adından çox sağ olun deyim və minnətdarlıq edim ki, siz çox rəvan, gözəl türk dilində danışırsınız və çox şeyləri açıqlama verirsiniz. Çox sağ olun, Allah sizə yar olsun. Yalnız bir şey daha söyleyeceğim. Ben de izleyicilerimize teşekkürlerimi sunuyorum. Bir şey ilave edeceğim. Biraz önce hani Azerbaycan, Türkiye ile Rusya arasındaki münasebetleri düzeltmek için ara buluculuk yapmak istedi dedin ya. Kazakistan da istemişti. Azerbaycanlar Kazakistan ile bir yana, Amerika Birleşik Devletleri istemişti. Avrupa Birliği istemişti, Putin yine reddetmişti. Amerika'yı, Avrupa Birliği'ni reddeden Putin, Azerbaycan'ı da elbette ki reddeder. Yani soytarlık yapmanın alemi yok ama Türkiye soytarlık yaparsa onun küçük kardeşi de, ufak kardeşi de başka bir soytarlık yapıyor. Bunlar dünyaya rezil olacaklar. Sağ olun usta. Siz de sağ olun. Çok sağ olun. Salamat kalın.